Bakıda və Abşeron yarımadasında iyunun 13-14-də gündüz saatlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Qeyd olunub ki, yarımadanın bəzi yerlərində qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var. Azərbaycan rayonlarında iyunun 13-ü gündüzdən 14-ü axşamadək bəzi yerlərdə fasilələrlə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Əsasən dağlıq və dağ ətəyi rayonlarda Gəncə, Qazax, Daşkəsən, Gədəbəy, Qarabağ və Şərqi Zəngəzur, Balakənd, Şəki, Quba, Qusar, Dağlıq Şirvanda yağıntıların intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Eyni zamanda dağlıq və dağ ətəyi rayonlarda gözlənilən küləkli hava şəraiti ilə bağlı xəbərdarlıq edilib. Sinoptiklərin məlumatına görə Naxçıvan Muxtar Respublikası Gəncə, Göygöl, Goranboy, Tərtər, Bərdəm, Ağdam, Ağdərə, Mingəçevir, Yevlax, Xızı, Şabran, Siyəzən, Şamaxı, İsmayıllı, Ağsu, Qobustan, Qax, Şəki, Zaqatalla, Balakəndə xəbərdarlığa uyğun olaraq küləyin sürəti arabir 13,9-20,7 metr saniyə təşkil edəcək.